sizden eski insanlardılar. Bəsdirin də bu xalqa zülüm elədiniz. Dövlət başçısına səslənin. Orada otuzdurduğunuz o məmurlar var. Onların başında beyindən başqa hər şey var. Yəni saman daşıyla düşürdü bu məmurları. Bu insanı rahat nəfəs alsınlar da. Sizin bu ölkənin vətəndaşına bu qədər işgəncə eləmək haqqınız yoxdur. Bu ölkəni əgər qanunla idarə edirsə bu cür qanun olmur. Bu cür qanun olmur. Öz vampir, nə bilim, nə cür qanunlarla, meşə qanunlarıyla idarə edirsiniz bu ölkəni siz. Mən dördüm, niyə mən məhkəmə qapısını tanımırdım. Niyə düşmüşəm məhkəmə qapılarına? Yetər artıq, bəsdirin də. Bugün Bakı Apellyasiya Məhkəməsində Gəncə şəhəri ilə bağlı Yunus Səfərovun da daxil olduğu qrupun məhkəmə prosesi keçirilib. Məhkəmə göstərilən saatdan 1 saat gec başlayıb və vəkillərin olmaması səbəb gətirilərək 13 aprel tarixinə təxirə salınıb. Bugünkü proses ayın 30-una təyin olunmuş, saat 10-a təyin olunmuş məhkəmə, 11-də məhkəmə prosesi başlayır. 5 dəqiqə proses keçir, vəkillərin gəlməməsinə görə məhkəmə təxirə salınır. Mən bir şey demək istəyirəm, yəqin ki, bu videonu Apellyasiya Məhkəməsinin sədri kimlərsə izləyəcəklər. Gəncə məhbusları, ümumiyyətlə, yəni hər kəsə, bütün dövlət orqanlarına səslənirəm. Gəncə məhbusları siz özünüz də bilirsiniz ki, günahsızdırlar. O terrorçu damğası vurmuş sizə bu insanlara. Yəni onu nə üçün öz vəzifələrinizi artırmaqdan mı ötəri? Nəyə görə vurmuşsunuz çox gözəl bilirsiniz. Amma sizin haqqınız yoxdur ki, o insanların ailələri ilə məhkəmə zalına girəndə o cürlə də, yəni elə bir o dərəcədə heç kim, bir saat oldu, bir saat yarımdır. Məhkəmə koridorunda oturmuşam, məhkəmə prosesində gələn heç bir kəs yoxlanımı digər prosesdə. Amma nədənsə Gəncə prosesində gələn bütün məhbus ailələri bircə-bircə yoxlanır. Mənim ayağım əməliyyatlıdır, orada dəmir var içərdə. İstər-istəməz o səs edir, yəni mən bütün hər yerə gedəndə orada mütləq səs çıxır. Çünki içərdə dəmir var. Xanım deyir, sən şalvarın, mən hicablı olamam, sən şalvarını qaldır, mən baxım görüm o sən niyə səs edir. Yəni bu qədədə ədalətsizlik olmaz, biz sizin ədalətsiz olduğunuzu zətən 4 ildir bilirik. Bu insanlara 4 ildir siz zülüm verirsiniz. Terrorçum da ımqası vurmuşsunuz, adam ölmür, bir və daha çox adam ölümünə gəlir. Hansı adam öldürüblərdi insanlar? Yunus Səfərov dəfələrlə deyib ki, bu insanı mən tək başına vurmuşam, digərəni tək başına xəsarət yetirmişam. Bundan artıq siz nə istəyirsiniz, mənə çatmır. 4 ildir də biz sizə öz dərdimizi bildirə bilmir. Yəni bu videoları dövlət başçısı görmür, mənə maraqlı olan odur. Dövlət başçısı bu videoları görmür, bir desin ki, mənim vətəndaşım orada niyə bağırır, niyə çıxırır? Biz gətirin qəbula, görün bu niyə köməkçisinə dəfələrlə rəsmi müraciət eləmişik, valideynlərin hamısının adından. Yazılı sürətdə müraciət, heç hikmət müəllim o yazılı müraciətimə belə cavab vermədi. Siz nə işə baxırsınız, mən 4 ildir sizin nə işə baxdığınızı bilmirəm. Bir dənə rəsmi bir orqan yoxdur ki, qəbul eləsin, bir desin ki, sizin dərdiniz nədir? Bu anaların, mənim qaynatam, digər valideynlərin günahı nədir? Onlar oturub evlat çörək yiyən vaxtıdır, düşüblər məhkəmə qapılarına. Biz Gəncə məhbusları azadlığa çıxana kimi susmayacaq. O insandan siz özünüz də çox gözəl bilirsiniz ki, heç bir günahı yoxdur. Heç bir günahı yoxdur. Kimlərsə öz vəzifələrini artırmaqdan ötəri, kimlərsə nə bilim nələr etməkdən ötəri. Bax, nədir, Zakir Qaralova şərəf ordeni, Rüstəm Musabova orden verir, vəzifədən göncə onlara bir dəmir parçası düşmürdü. Göndərmək lazım deyildi. Şərəfsizlər şərəf ordeni ilə tərtib etmirlər ölkənin başçısı. Və buradan Gəncə xalqına səslənirəm. Övladlarınızı indi məktəbə rahat göndərə bilirsiniz. Heç kim sizin övladınızın namusuna sataşmır mı? Gəncə torpaq, kimisə torpağını da heç kim almır ki. Bilirsiniz niyə? Yunus Səfərovun sayəsindədir. Rahat oturmuşsunuz. Gəlin də, gəlin bir dəstək olun Yunus Səfərova. Haradasınız? Əsas gətirildi ki, müdafiəçilərin, vəkillərin olmaması əsas gətirildi. Çünki, deməli, qarşı tərəfin vəkili çıxış eləyəcəkdi. Ona görə vəkillərin hamısının olmağı orada vacib idi. Ayın 13-ü, aprel ayının 13-ü saat 10-a təyin olundu. Yəqin ki, orada saat 10-da təyin olunmuş məhkəmə 11-də başlayacaq. Bizim uşaqlarımıza terror adını qoyurlar. Terrorçu olanın özləridir. Ölkəni yeyib, dağıdıb, talyan olanın özləridir. Mən qoca arvat, Yevlaqdan gəlmişəm, bura xəstə adam. Məhkəmə admin tolunub. Bizim günahımız nədir? Bizim balalarımız orada qırırlar. Özümüzü burada məhv edirlər. Niyə? Heç kimin ixtiyar yoxdur Azərbaycan vətəndaşına bu qədər işgəncə versin. Dövlət başçısına müraciət edirəm.
Biz prezidentin rivayet edilen bizim uşaqlarımızın azadlığa kavuşmasına selamdan versinler. Baksınlar bir tane memurumuzu kabul edelim. Niye? Biz Ermeni değiliz. Ermenilere ölenen hürmeti ne çabuk minde birini bize lazım. Ermeni teröristini giyindirip, keşindirip, kökeldip Ermenistan'a tahvil verirler. Bizim uşaqların adını terörist koyurlar. Hangisi bir baksınlar görsünler o uşaqları. Teröristten okşar sıfat var. Gence halkına müracaat edelim. Rahatlanmışsınız, kurban kesirdiniz. Ne bileyim ne yiyirdiniz? Niye münafi eylemişsiniz? Niye kalkmışsınız? Bu dindarlara Allah şükür paşazade şeytan şükür. Niye bu dindarları müdafiye eylemiş? Namaz kılan uşaqları. Ya oruçluk gelir. Bunlar yazıktılar.